Satış firması xüsusi səhmlərinin 12 ay ərzində satış fəaliyyətinə göstərən bir qrafik hazırlayıb. Bütün bir il ərzində səhmlərin qiyməti artıb, azalıb yoxsa eyni qalıb? Gördünüz bu üfüqi oxun üzərində aylar qeyd olunub. Aylar növbə ilə dəyişir: iyul, avqust, sentyabr, oktyabr. Şaquli oxda isə qiymət göstərilib. Məsələn, iyul ayında səhmlərin qiyməti 10 manatdan bir qədər çox idi. Avqust ayında həmin qiymət təxmini 11 manat idi. Bu üsulla bütün aylarda qiymətləri tapa bilərik. Bu cür qrafiklər xətti qrafik adlanır. Çünki hər ay üçün müəyyən nöqtələr qeyd edilib, həmin nöqtələri bir xəttlə birləşdirə bilərik. Həmin nöqtələri xəttlə birləşdirməyimizin səbəbi qiymətin dəyişməsini göstərən bir istiqamətin olduğunu müəyyən etməkdir. Müəyyən vaxt ərzində dəyişən hər hansı bir məlumatı göstərmək üçün xətti qrafik istifadə olunur. İndi isə gəlin sualın cavabını tapmağa çalışaq. Bir il ərzində qiymət artıb, azalıb yoxsa eyni qalıb? Hər aya nəzərən qiymətlər tapa bilərik. Məsələn, iyoldan avqusta keçərkən qiymət artıb. Avqustdan sentyabra keçərkən qiymət azalıb. Sonrakı 2 ayda qiymət artıb. Növbəti ay qiymət azalıb. Daha sonra qiymət yenə artıb. Fevraldan marta keçərkən qiymət çox artıb. Qiymət təxminən 17 manata qədər yüksəlib. Daha sonra yenə azalıb, sonra yenidən artıb. Ancaq burada qiymətin hər ay artıb, artmadığı bu soruşulmur. Burada soruşulur ki, bir il ərzində Səhmlərin qiyməti artıb, azalıb, yoxsa eyni qalıb? İyulda, yəni başlanğıc nöqtəsində qiymət 10 manat idi. Bəzi aylarda qiymətin azalmasına baxmayaraq, yekun nəticədə qiymətlər artıb. Yekun nəticə olaraq qiymətlər artıb. Bu aydın görünür. İyulda qiymət 10 manat idi. İyunda növbəti ilə keçərkən qiymət dəqiq görünmür, ancaq təxmini 16 manat idi, hətta 17 manat. Odur ki, qiymət artıb. Növbəti ilin iyul ayında qiymətin nə qədər olduğunu bilmirik, ancaq yekun olaraq qiymətin artan istiqamətdə olduğunu deyə bilərik. Bunu sadəcə qrafikə baxaraq da müəyyən etmək olar. Bir neçə azalma olmasına baxmayaraq, nəticə itibarla istiqamət artandır.